Bu saat bir tişe qara çörək baldan ilə. Başın üçün Salih, heç bəhməz də pis deyil. Çörəyə yavanlıqdır da. Bu gecə güdələr mənim həyətimə soxulub ağalıq eləyirlər. Burunlarını hər yerə soxurlar. Məni adam yerinə qoymurlar. Bunların hamısının günahı səndədir iman, səndə. Özün həmişə deyərdin ki, göydə Allah, yerdə hökumət. Şəhərdə cəmaat acdır. Hökumət də deyir ki, kimin artıq taxılı var təhvil versin. Ay hay! Mənim atam babam şəhərdəkilərə borçludur. Açan onlar mənə çörək veriblər, ha? Həyətdə bir şey yoxdur. Ola bilməz. Yaxşı axtarın. Hədə, hey! Sən burdan ağalıq eləyirsən. Yoxsa bunları sənin tək göz anan ya nənən toxuyur. Bəlkə sizin evinizdən dartıb gətirmişəm. Kərbəla!